Bugün İqtisadiyyat Naziri Mikhail Cəbbarov, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyevin iştirakı ilə təhsil, innovasiyalar və iqtisadiyyat mövzusunda panel müzakirəsində iştirak etdi. Redaktor az xəbər verir ki, bu barədə Təhsil Naziri Emin Əmrullayevin sosial şəbəkədəki paylaşımında deyilir. Elmi tədqiqatlar göstərir ki, bacarıqlara əsaslanan keyfiyyətli təhsil məhsuldarlığı və yaradıcılığı artırır. Sahibkarlığı, innovasiyaları, texnoloji inkişafı və davamlı iqtisadi artımı təşviq edir. Təhsil nəticələri uzun müddətdə iqtisadi artım tempini müəyyən edən əsas elementdir. Məhz bu nöqteyi nəzərdən Təhsil Nazirliyi məktəbləri kiçik yaşlardan etibarən yeni reallıqlara hazırlayır, nazir vurğulayıb. Onun sözlərinə görə rəqəmsal inqilabın tələblərinə cavab vermək üçün Azərbaycanda təhsil sahəsində mühüm işlər görülür. Hazırda ölkəmizdə 222 məktəbi əhatə edən rəqəmsal bacarıqlar layihəsi icra olunur. Layihəyə 120 mindən çox şagird cəlb olunub. Önümüzdəki illərdə bu sayın 200 minə çatdırılması nəzərdə tutulub. Digər tərəfdən infrastrukturun da tələblərə uyğun olması üçün məktəblərin fiber optik bağlantı imkanlarını genişləndiririk. Fiber optik qoşulma 2025-ci ilə qədər ölkə üzrə şagirdlərin 75%-ni əhatə edəcək. Təhsil pillələri arasında uyğunluğu təmin etmək məqsədilə Sabah magistraturasında müasir əmək bazarının tələblərinə cavab verən yeni ixtisaslara dair proqramların tədrisinə də yer ayırmışıq. Cəmiyyətin və gələcəyin dayanıqlı, rəqabət qabiliyyətli və innovativ meyarlar əsasında hazırlanması ölkəmizin yeni dövrə qədəm qoyduğunu göstərən mühüm məqamlardan biridir. Rusiya Prezidenti Vladimir Putin Qırğızistan və Tacikistan arasındakı konfliktin həllində vasitəçi olmağa hazırdır. Milli AS Axaraza istinadən xəbər verir ki, bu sözləri Kremlin mətbuat katibi Dmitri Peskov deyib. Əlbəttə, bizim kollektiv təhlükəsizlik müqabiləsi təşkilatı və digər formatlardakı əlaqəmizdən istifadə edərək Prezident Putin ölkələr arasındakı problemin həllində vasitəçiliyə hazır olduğunu hər zaman nümayiş etdirib, Peskov bildirib. Qeyd edək ki, 28 aprel tarixində Qırğızistan və Tacikistan vətəndaşları arasında toqquşma, daha sonra sərhəd xidməti əməkdaşlarının atəşi ilə davam edib. İnsident nəticəsində çoxsaylı yaralı və ölənlər var. Hazırda atəşin kəsilməsi ilə bağlı qərar qəbul edilib. Eyni zamanda iki tərəfli işçi qrupu yaradılıb. Buna baxmayaraq, bəzi ərazilərdə atəş səslərinin gəldiyi haqqında məlumatlar yayılır. Şəhid Xudayar Yusufzadə barədə sosial şəbəkələrdə status paylaşıldığına görə Fuad Rəsulzadəni döyən şəxslər həbs edilməyib. Yeni Sabah xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidov bildirib. Xəbər verildiyi kimi artıq qanunun tələbinə uyğun olaraq həmin fakt üzrə cinayət işi başlanılıb və istintaq aparılır. Tərəflər dindirilib, ifadələri alınıb, lakin hələlik həbs olunan yoxdur. İstintaq prosesində tərəflər barışmaq niyyətində olduqlarını da bildiriblər. Barışıq barədə rəsmi müraciət edilərsə, prosessual qanunvericiliyə uyğun olaraq nəzarət alınacaqdır. Rusiya Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Ordu Generalı Valeri Gerasimov və Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Artak Davidyan Moskvada görüşüb. Redaktor Azim məlumatına görə danışıqlar nümayəndə heyətləri səviyyəsində keçirilib. Görüşdə hərbi sahədə Rusiya-Ermənistan əməkdaşlığına dair bir sıra məsələlər müzakirə edilib. Bu, Rusiya və Ermənistan Silahlı Qüvvələri Baş Qərargah rəislərinin aprel ayı ərzində ikinci görüşüdür. Buna qədər onlar aprelin 14-də Moskvada Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Hərbi Komitəsinin iclası çərçivəsində görüşüblər. Müğənnilər Şəbnəm Tovuzlu və Vəfa Şərifova arasındakı qalmaqal səngimək bilmir. Bu dəfə üçüncü bir şəxs də məsələyə daxil olunub. Şəbnəm Tovuzlu Instagramda yayımladığı açıqlamasında tanınmış müğənni Tacir Şahmalıoğlunun adını hallandırdı. Vəfaya keçmiş unutma deyən Şəbnəm söyləyib ki, Allah Tacir Şahmalıoğlunun canını sağ eləsin. Müğənninin bu sözü sosial şəbəkələrdə müzakirə doğurub. Hər kəs bir sualın cavabı haqqında düşünüb. Vəfa Şərifova ilə Tacir Şahmalıoğlu arasında nə baş verib? Milli AS bildirir ki, Şərqazda məsələyə aydınlıq gətirmək üçün Tacir Şahmalıoğlunun özü ilə əlaqə saxlayıb. Müğənni deyib ki, Vəfa ilə Şəbnəmin münaqişəsi ona xoş deyil, çünki ikisi də mənə yaxın adamlardır. Bu qalmaqalda onların bir çıxarı yoxdur, əksinə itirdikləri var. Hər ikisi də karyeralarına rəkə gətirirlər. Bir böyük kimi məsləhət görürəm ki, sevənlərinə mənfi enerji ötürməsinlər. Ölüm itim dünyasıdır, pandemiya tüğyan edir. Belə bir zamanda barış sülh olsun, bunu tövsiyə edirəm. Vəfa xanıma gəlincə, o bir neçə il bundan əvvəl mənə müraciət etdi ki, istəyirəm öz ayaqlarımın üstündə dayanım. Müstəqil bir insan olum, sənətdə mənə kömək edir. Mən də yardım etmişəm, müğənniliyi öyrətmişəm. İndi isə Vəfa xanım tanınmış müğənnidir. Yəni, o mənim tələbəmdir. Ayaq üstə qaldırmışam. Ailəsinə, qardaşlarına, bacılarına da ayaq olub. Keçmiş budur. Başqa nə ola bilər ki?
Aprelin 30-da Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Türkiyə Respublikası Müdafiə Sənayesi Komitəsinin sədri İsmail Dəmirin rəhbərlik etdiyi geniş tərkibli nümayəndə heyəti ilə görüşüb. Bu barədə Publika Azad Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Türkiyə Müdafiə Sənayesi Komitəsi Savunma Texnologiyaları Mühəndislik, Roketsan, Havelsan şirkətlərinin və Aselsan Baku ofisinin rəhbərlik heyətlərini salamlayan Müdafiə Naziri ölkələrimiz arasında iki tərəfli hərbi və hərbi texniki əməkdaşlığın yüksələn xətlə inkişaf etdiyini və bu əlaqələrin daha da genişlənməsində dövlət başçılarının dostluq və qardaşlıq münasibətlərinin böyük rol oynadığını qeyd edib. Görüşdə Azərbaycan-Türkiyə iki tərəfli hərbi texniki əməkdaşlığının aktual məsələləri müzakirə edilərək müasir döyüş əməliyyatlarının aparılmasının yeni üsul və metodları, xüsusilə də vətən müharibəsində əldə edilən döyüş təcrübəsi nəzərə alınmaqla iki ölkə arasında yeni birgə layihələrin həyata keçirilməsi yolları müəyyən edilib. Əminliklə bildirib ki, əsas diqqət qoşunlarımızın texniki təchizatının daha da gücləndirilməsinə yönəldiləcəkdir. Azərbaycan ordusunun dünyanın ən müasir silah və hərbi texnikası, o cümlədən qabaqcıl informasiya texnologiyaları ilə təchiz edilmiş geniş rabitə sistemlərinə malik peşəkar ordu kimi inkişaf etdirilməsi, qoşunlarımızın gizli, operativ idarə olunmasını, onların manevr imkanlarının, ümumilikdə isə döyüş qabiliyyətinin artırılmasını təmin edəcək. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatını oxudu. Müəyyən edilib ki, Fuad Rəsulzadəni döyənlər şəhidimiz Xudayarın qardaşı, dayısı və xalası oğludur. Bir daha təkrar edirəm, hadisəni təqdir etmirəm. Bir insan kimi isə açıq bildirirəm ki, onların yerinə mən də olsam, hisslərimi cilovlayıb, onlar kimi davranmayacağımı, sadəcə baxılmayan şikayətlər verməklə kifayətlənəcəyimi deyə bilmərəm. Hadisənin tam araşdırılması üçün cinayət işinin başlanılmasına normal yanaşıram. Bununla belə əminəm ki, Vətən müharibəsində şəhidlər vermiş Daxili İşlər Nazirliyinin bu hadisəyə anlayışla yanaşıb, Fuad kimi yaramazlardan qəhrəman obrazı düzəldilməsinə yol verməyəcəklər. Pravazın xəbərinə görə bunu hüquqşünas Aslan İsmailov deyib. Aslan İsmailov qeyd edib ki, əxlaq, mənəviyyat bilməyən bəzi yaramazlar artıq Fuad Rəsulzadədən qəhrəman obrazı düzəltməyə girişiblər. Cəmiyyət olaraq Xudayara qarşı baş vermiş əxlaqsızlığı hamımız qınamalıyıq ki, gələcəkdə belə yaramazlar peyda olmasınlar. Rusiyanın Kazan şəhərində səfərdə olan Ermənistan baş naziri Nikol Paşinyan və nümayəndə heyəti təyyarədə baş verən texniki nasazlıq səbəbindən İrəvana uça bilməyib. Axaras xəbər verir ki, bu barədə Ermənistan hökumətindən məlumat verilib. Hazırda nasazlığın aradan qaldırılması istiqamətində işlər aparılır. Problem həll olunmazsa, nümayəndə heyəti başqa təyyarə ilə yola düşməli olacaq, məlumatda bildirilib. İrəvanda Ermənistan prezidenti Armen Sarkisyanla Fransa parlamentinin Fransa-Ermənistan dostluq qrupu sədrinin müavini Kitesyanın başçılıq etdiyi nümayəndə heyəti arasında görüş keçirilib. Fransız millət vəkilləri Ermənistana və keçən payızda Qarabağda məhv edilən sipərəçi quruluşa dəstək verməyə davam edəcəklərini söyləyiblər. Bu azmış kimi Ermənistandakı müxalif milli demokratik qütbə hərəkatı Fransa prezidenti Emmanuel Macrona təccülü olaraq Fransa sülh məramlılarını Ermənistanın canıb sərhədlərinə yerləşdirməklə bağlı müraciət edib. Rusiyanın Milli Müdafiə Jurnalının baş direktoru, Dünya Silah Ticarətinin Təhlil Mərkəzinin direktoru Igor Kuretchenko Kaliber Aza müsahibəsində Milli Demokrat Qütbü Hərəkatına daxil olan erməni siyasi təşkilatlarının çağırışına münasibət bildirib. Əlbəttə, bu təxribatçı bəyanatdır, ancaq onun da öz mümbit əsasları var. Fransa prezidenti Emmanuel Macronun hərəkətləri tamamilə destruktiv xarakter daşıyır. Bəzən istər-istəməz özünə bir sual verirsən. Macron Fransa prezidentidir, yoxsa Fransadakı ermənilərin müəyyən birliyinin prezidenti? Aydın bir cavab tapmaq sadəcə mümkün deyil. Paris, Azərbaycanın Qarabağ bölgəsində qalan qanunsuz rejimin qalıqlarını qanuniləşdirmə üçün bölgəyə zorla daxil olmağa və özünə yer tutmağı hədəfləyən bir oyuna başlayıb. Ermənistanın strateji maraqlarını dəstəkləməyə yönəlmiş Fransa diplomatiyasının kəskin intensivləşməsini görürük. Buna görə bir daha deməliyəm ki, Fransa təxribatçı və destruktiv rol oynayır. Parisin bu oyundakı ortaqları fəaliyyətlərini Fransanın İrəvandakı səfirliyi və Fransa Xarici Kəşfiyyat Xidmətinin İrəvandakı ofisi ilə sinxronlaşdırılan nüfuzlu erməni elitalarıdır. Bu Parisin xarici siyasət əməliyyatıdır deyə Kroçenko bəyan edib. Ekspertimet qeyd edib ki, Ermənistanın birinci düşməni elə erməni millətçiliyidir. Erməni dövlətçiliyini təhdid edən ilk növbədə erməni millətçiliyi və Hitlerin həmkarı olmuş Qareji Nijdenin ideyalarının inkişafıdır. Əsas təhlükə bax budur. Kənar təhlükələrə gəlincə isə Ermənistanın sərhədləri beynəlxalq səviyyədə tanınır və heç kim bu sərhədlərə müdaxilə etmir deyə o əlavə edib.